Çıxdıq, gördüm, ayda baş açıq, ayaq yalın, bir pis vəziyyətdə adam. Qalaboyun deyilən kəndin yaxınına çata-çatda bunları 2 dənə erməni bayırğı görür. Bunları tutur. Rəhmətli silah götürür, erməni güllələyir. Ay qardaş, ay vətəndaş, ay kimsən, biz Azərbaycan əsgəriyik, kimsə heç kim cavab vermədi. Mehdiyev Səlim Yüksəloğlu, Laçın rayonunun Ərdəşəvi kəndi anadan doğulmuşam. 4-cü sinifə qədər kəndimizdə oxumuşam. 4-cü sinifdə atamın çoban olduğuna görə məni Şuşa şəhərinin 2 nömrəli Qeyrət məktəbində aparıb oxumaq üçün. Mən 7-ci sinifin əvvəlləri idi. Allah rəhmət eləsin, Nərman müəllim vardı. Çox belə uşaqlarla dil tapıb danışan bir insan idi. Sual verdi ki, arzun nədir, hansı peşənin bir sahibi olmaq istəyərsən? Mən ona dedim ki, mən pilot olmaq istəyirəm də, hərbi pilot olmaq istəyirəm. Və bu mənim çox marağıma girdi ki, yəni rəsmi belə bir fikirdəsən, dedim, bəli müəllim. Mən istəyirəm ki, yəni göydən yerin bir izlərini görəm. Yəni bu sahəni çox sevərəm. İndi o vaxt mən uşaq idim də bilmirdim. Bu rəhmətli Nərman müəllim məni gətirdi Bakı şəhərinə. Bakı şəhərindən indiki kimi indi belə xatırladığıma görə məni Məştəqadakı pilot məktəbinə gətirdi və orada direktorla danışdı ki, bu gəncimiz pilot olmaq istəyir. Bu müəllim də məni qarşıladı. Nərman müəllimin yəqin ki, təqdimatı oldu ki, belə falan. Və məni burada saxladılar. Nərman müəllim getdi. Bir həftə belə bu məktəbdə bizi başa sardılar. Bu nədir, bu nədir və bizi sınaq üçün apardılar. Bu makinaların üstündə sınaq keçirməyə. Mən də orada səhər-səhər durdum, zavtır gücdə elədim. Yaxşı da pendiri, yağı, yumurtası, nə lazımdır. Doyunca yedim və getdim orada o çatdan keçə bilmədim. O sınaq zadı vardı, orada mən keçə bilmədim. Orada işləri xarabladım da, belə deyək. Və orada məni götürmədilər. Elə də oldu ki, bizim bu, mənim o zaman 16 yaşım vardı. Bu erməni daşına üstü partiyasının Azərbaycana qarşı Qarabağ zadı yaratdılar və biz o zaman başladıq bu ermənilərin həmən o hərəkətlərinə qarşı mitinglərə. Şuşa şəhərində, Cıdır üzündə onların o çaxmaq meşəsi deyilən yerdə tikir tapardılar, nə idi bilmirəm. Onlara qarşı itiraz edirdik. Pilot Xan kəndinə gələn o zamanlar qeyri-qanuni bayıqlar gəlirdi, o bilənlər var idi və onlara qarşı bizi onlara mitingə çıxardırdılar. Və belə 90-cı ilə qədər mən bu şeylərlə, yəni ermənilərin bu hərəkətinə qarşı müqavimət göstərmək içindən gələn bir şey oldu. Və mən 16 yaşımda getdim könüllü batalyona. Orada yaxınlaşdım komandirə, dedim ki, xahiş edirəm məni götürün könüllü orta sıralarına. Mən istəyirəm ki, vətən uğrunda mən də nəsə bir iş görüm. Bu könüllü batalyonun komandirinin yanına keçən günlük yadımdan çıxıb adı və ona dedim ki, xahiş edirəm məni götür könüllü orduya. Dedi, sən nə var yasan ki? Dedim, mən də döyüşəyim. Uşaqlar dedi ki, bir silah gətirin bura görün. Bir əsgər gəldi, o oğlan idi. Bunun da avtomatının üzündə iştiqonoj var idi. Qoydu belə qundağın yerə, iştiqonoj tərəf yuxarı. Bu məndən yuxarı çıxdı, o silah məndən belə sündür oldu. Bunlar məni
Lağlaq elədilər ki, sən bu silahı nətər fırlayasın, bu səndən hündürdür. Dedim, qundağı kəsərəm də, qundağı kəsəcəm. Bunlar da gülüşdülər ki, sən həqiqi şey edirsən. Nəysə, mən Şuşada oxuyan vaxtı mənim kətçim vardı, Allah rəhmət eləsin, Bağırov İslam var idi, Kür İslam deyirdilər. O ermənilərə, yəni ermənilər onun adı gələndə belə, yəni zağ əsirdi. Allah ona rəhmət eləsin. Mənim də elə atamın qohumuydu. Mən onu getdim, tapdım. Onunla biraz şey edəndə, söhbət edən zaman o mənə dedi ki, mən Yusufəlinin yanına gedə bilmərəm. Sən gedərsən, Kirov gedərsən, şəhid olarsan. Yəni, mən bunu qəbul edə bilmərəm. Məni, yəni, dedi ki, çıx ged evinizə. Bura sənlik deyil. Sən adam axtarsan ki, səni orduya yatsın. Yatsın. Buna çox yalvar yapışı olandan sonra və bunlar bildim ki, bunlar gecə gedəcəklər şu kəndə erməni gətirməyə. Bunların arxalarına gəldim, Qırpiləkən deyirlər Şuşada. Bunun ayaq tərəfində bunlarla gedən bir oğlan mənim gedişimin bu bildi. Və döndü ki, kimsən? Sonra mən dedim ki, bəs mənəm də səniməm. Harda idin ki, sən həmin vaxt? Onda mən onlarla mənə qabaq gedirdim. Mən onların dağlarında gedirdim ki, piyada. Onlarla gedəm, hansısa bir yerdə olsa mən bunlara deyəcəm ki, mən gəlirəm. Yəni Şuşadan biraz aralaşmaq istəyirdim. Bu rəhmətli Bağırov İslam gəldi mənim üstümə qışqırdı ki, sağ demirəm, Türkiyə evimizdə sən uşaqsan, sən bura sənlik deyil. Bana yalvar yapış elədim ki, nə olar, mən apar. Mən də gedəcəm sinə. Getdik. Bir dənə erməni tutdular. Həmən o şu kəndin altında ferma vardı. Fermada İzləyicilərim üçün aydın olsun deyə bildirək. O dövrdə ermənilər Laçın sakinlərindən girov götürmüşlər, uğurluymuşlar da. Və Laçın sakinlərindən belə dediyiz o həmin şəxslər də Azərbaycanlılarla dəyişməklə ötürü erməniləri ələ keçirmişlər. Yəni ki, bu cür bir əməliyyat həyata keçirmişlər. Nəysə, getdik, bu ermənini o gün tutdular. Bunu silah verdilər mənə. Əli silahlı idi hətta. Bəli, o erməni silahlı idi. Bunu silahını da verdilər mənə. Mən o qədər sevinirəm. Bu avtomata qarşı elə sevinirəm ki, elə bilirəm ki, 2 dənə səlimdir. Bir avtomat, bir özü. Nəysə, bunlarla gəldi, çıxdı Şuşaya. Gəldim məktəbə, oxuduğum məktəbə. Silah da sizdədir? Silah da məndədir. Bizim direktor vardı, Şirov Əvəz. Əvəz müəllim məni çağırdı ki, bu silah hardan almışsın? Dedim ki, bəs belə-belə də. Mən artıq kömürlər, bəli, mən döyüşçüyəm. Və o mənə dedi ki, təhsilini davam elə, sən gəncsən, sən o hələ tez sən üçün 16 yaşın var, sən məktəb oxu. Dedim, müəllim, yox. Mən elə bu sırada davam edəcəm. Və 91-ci ilə qədər mən Şuşada könüllərlə, yəni yaşım az olduğuna görə məni orduya götürmürdülər. Yaşım azdı. Məsuliyyət daşıyırdılar, nəysə də belə. Və 91-ci ildə Laçında da vəziyyət qarışdı. Düzdür, qarışıqlıq var idi. Amma artıq çox şey yarandı. Və mən öz Laçın uğrunda gedən döyüşlərə özümdə qərar verdim ki, Laçında davam edeyim. Və el oldu ki, mən gəldim 92-ci ildə Laçın işğal olunur veriləndən sonra bir də Laçının bizim ordu tərəfdən getdilər, Kəlbəcər istiqamətində Laçının bir neçə kəndlərin işğaldan azad elədilər. Mən də o ordunun tərkibində yenə könüllü şəkildə bunlarla həmən o döyüşlərdə iştirak elədim. Məsəl üçün, mənim döyüş Laçında döyüş olan zamanlarda, məsəl üçün, Xoçaz qayısı əməliyyatında, sonra Tığ-1, Tığ-2, Sarbaba, bu gedən müharibələrdə iştirakım olubdur. Sonra bu Ağdərədə bizim uşaqların bir qismini apardılar Ağdərədə, yəni döyüşmək üçün.
Çıldırandı, Vəngin düzü dayan oranı götürməmişdik. Amma o istiqamətinə qədər getmişdik. Dovşanlıdır, Almalıdır, Drambomdur, Çıldırandı. Yəni bu kəndlərin o təmizləməsində iştirak eləmişdim. Elə oldu ki, o proseslər, o müharibənin biz işğaldan azad elədiyimiz o kəndləri saxlaya bilmədiyimizə görə yenə Laçına getdik. 93-cü ilə qədər Laçının kəndlərinin uğrunda biz yəni mübarizə aparırdıq. Artıq neçə yaşında idi sənin vaxtın? Mənim könlü yox, artıq Laçına 811 hərbi hissənin rəsmi ordusu sıralarına məni götürdülər. Mənim komandirim vardı, Tahir Süleymanov, Allah rəhmət eləsin. Abdullayev Qalib var idi. Sonra Rafiq müəllim, yəni bizim komandir Ədalət var idi. Xıdırov Sabir vardı. Yəni bizim bu komandirlərin yəni tərkibində mən o ordu sıralarında iştirak elədim. Biz dəfələrlə ermənilərin ağır döyüşlərində, yəni ölüm dirim savaşından yəni çıxmışıq, çox ağır döyüşlərdən çıxmışıq və elə bir bu yanvar ayının 93-cü yanvar ayının 3 günü, 3 gecəsi Haqnəzər kəndi deyilən yerdə bizim orada əsgərlər var idi. Erməni kəşfiyyatçıları gəlib orada bizim 28 əsgərimizi şəhid eləmişdilər. Və biz onları getdik, o şəhidlərimizi götürdük. Yanvarın 5-i günü ermənilər yenə əks tutun bizə hücuma keçdi. Böyük geniş bir hücuma keçdi. Biz orada yenə hardasa bir 45 erməni qırdıq, erməni bayrakları. Özü hamısı da xaricdən gəlmə ermənilər idi, o lobistlər idi. Və elə oldu ki, biz mart ayına qədər biz həmən Laçının Təzəkənd istiqamətində Sarıbaba o istiqamətindən gələn ermənilərlə biz ağır döyüşlər keçirdik. Orada deməli erməni bayrakları gəlmişdi, bizim hücuma keçmişdi. Bizim uşaqlar onu, o gələn bayrakların biri yaralamışdı. Onun arkasında AGS deyilən bir dənə silah var, ağır bir silahdır. O şəhərlərdə o narkotikin təsirindən bizə tərəf elə hücumda, yəni davam eləmək özü şeydir. Son bizim yanımıza gələnə qədər mübarizə aparır ki, bizim məhv eləməyə. Orada onu bizim, orada Raqib adında olan var idi, Remo deyildik. Onu o öldürdü. Və elə oldu ki, biz elə ara sıra yerə ermənilərin atışması ilə belə bizi Kəlbəcər rayonunun ermənilər tərəfindən ağırlaşdığını bizə dedilər və bizi Kəlbəcərə kömək məqsədi ilə aparmağa qərar vermişdilər. Və Abdullayev Qalib müəllim var, Allah canı sağ eləsin, bizim batalyon komandirimiz idi, müavini idi. Və o Qalib müəllim bizi çağırdı ştaba, getdik. Mənə dedi ki, sən neçə nəfər olur olsun, götürüb gedirsən Vağazin kəndinə. Orada bizi gözləyirsən, biz gəlirik. Təxminən bir 50-53 bizim əsgərlərlə biz gəldik Vağazin kəndinin girişinə. Ərdəşəvdə biz gəldik, biz o zaman Təzəkətdə idik. Ərdəşəv kəndindən keçdik, gəldik, çıxdıq Vağazin kəndinə. Və orada Abdullayev Qalib gəldi, bizim yuxarı tərəfdən, biz durduğumuz yerdən yuxarı istiqamətdən dedi ki, qabağa getmək lazımdır. Biz başladıq, Pisarız kənd deyilən kənd vardı, Laçın rayonu. O istiqamətdən getdik, biz gəldik Pisarız kəndinə. Pisarız kəndində saat olardı təxminən 3 saat olardı. Orada Şakir vardı.
Qalib müəllimi sürücüsü idi. Bunu qabağa göndərmişdilər ki, get qabaqda bizim uşaqlar gedərsə, denə bizi gözləsin, yoxsa nəysə bunu qabağa göndərmişdilər. Bu Şakir zavod deyilən kənd var. Nəysə o istiqamətə gedəndə buna snaperlə atəş açırlar. Elə podyumda maşını saxlayır, arxaya məlumat versin ki, mənə atəş açıldı. Yəni biz pusqudayıq. Bu gələr deyər Qalib müəllimə ki, belədir. Elə o zaman həmən biz olduğumuz o böyük biçənin istiqamətində bir berdeyim gəldi, çıxdı. Berdeyim gələndə bunun içində 4 dənə erməni düşdü. Bunun biri çıxdı berdeyimin üstünə. Biz olan kənd istiqamətində nəysə yəni uzatdı, nə danışdısa, bu qayıtdı geri. Qaydanda bir Uaz çıxdı. Uazın arxasında da bir Ural. Polnu bayıb dolu gəlirlər. Və Qalib müəllim əmr verdi ki, atəş. Orada tankisi var idi. O tankisə əmr verdi ki, maşını vur. 3 dənə sanaryat atdı. Düzdür, maşının üstündən, böyründən. Amma ermənilər tökülü, o Piçənet kəndinin ayaqlarında düzəngahlı vardı. Töküldülər ora. Töküldülər, biz başladıq onlara qarşı döyüşə. Deyə bilmərəm, oradan sağ erməni çıxdı, çıxmadı. Orada biz erməniləri qırdıq. Qırdıq və o Oğazı bizim əskər qapısını açıb ki, otursun ki, Oğaza onun içində ofser yaralıymış. Erməni ofseri yaralıymış. Onun ayağından atmışdı. Bir dənə bizə yaralanan orada oldu. Amma sonra bilmədim, o əskərimiz necə oldu, nətər oldu, onu bilə bilmədim. Bizim tank gəldi, həmən Oğaz qoşdu arxasına, həmən zavod istiqamətinə biz gedirik Kəlbəcərə. Gəldik, Kütazı deyilən kəndin ayaq tərəfində bir tala var idi, meşənin tala deyirik, talada. Elə talaya çıxa-çıxda, bilmirəm indi nətər oldu, necə oldu bilmirəm. Qalib müəllim dedi ki, onda mən də tankın üstündə gedirdim. Atamın xalası oğlu vardı, rəhmətə getdi, Vəli kişi. Bu da mənim yanımdaydı. Qəşəm var idi, bizim kətçi idi. Qəşəm. Sonra Elçin vardı Təzəkətdən, buydu. Sonra Vüqar, İman qardaşlar var idi. Bunlar biz tankın üstündə gedirdik. Qaz 66 var idi. İçində də bir çən benzin var idi deyəsən, ehtiyat üçün. Bu bir 100 metr bizdən qabağa gedər getməzdi. Erməni atəş açdı. Açanda o maşın partladı. O anda atəş başladı. Atəş başladı. Elə bir ki, tam hazır bir planlı şəkildə bizi başladı güllələməyə. O zaman da o hər bir tərəfə qaçıb canı qurtarmaq məcburiyyətindən kimi belə getdi, kimi beləsinə mən bu zavod deyilən tərəfə düşəndə gördüm ki, dərənin içində əskərlərimiz var. Dedim, kimsiniz, nədsiniz? Əskərin biri dedi ki, bəs biz Yevropa batalyonuyuq. Bəs bu atışmada biz qaçıb girmişik bura, dedim, bilmirik neyniyək. Dedim, hayır, burada qalmaq olmaz. Biz çayı keçməliyik. Biz gəldik çaya qədər. Mən orada tanıdığım uşaqlar var idi. Orada mən tanıdım Cəlladı, Məzahiri, yəni gördüyüm uşaqlardı. Necə elə tanışdıq bir-birimizə ki, sən falan kəsən belə. Orada rəhmətli Vüqar vardı, Sərdabda şəhid oldu, Allah rəhmət eləsin. Sonra Müşfiq var idi onların içində, Ədalət var idi, Füzuli, Allah rəhmət eləsin, Xəlil, Allah rəhmət eləsin onlara. Obşum hamısından cəmləşdik, adımızı bildik və biz o çay keçdik. Daşlı deyilən istiqamətinə biz başladıq o dağı aşmağa. Gəldik, deməli bir dənə pavorotun üst tərəfində meşədir, seyrək meşədir. Bir ağac elə bir aşıbdı beləsinə,
Elə bilirsən ki, tankdır, o da onun üstü oldu. Elə bənzəyir. Risk edib gedə bilmirik. Ki, olar ki, erməni tank olar. Yəni, o qədər həyəcanlı kimi o qorxudan oradan çıxmışıq da, indi belə deyək. Işıqlaşana gördük ki, bu qayadır, qayanın üstündə o ağac elə aşıb qalıb ki, hepsi ki, istifoludur. Oradan bu uşaqlarla gəldik, çıxdıq Şəlbə kəndi deyilənin yanına. Oradakı o əsgərlərin heç biri o zona tanımırdı. Deyəm ki, yəni budur. Yəni mənim Laçın olduğuma görə, o kəndləri azdan çoxdan tanıdığıma görə bələt işim bunlarla gəldim, çıxdıq Şəlbiyə. Və Şəlbədən biz dedik ki, bunlara dedim ki, burada Dambalaq kəndi var. Qalxaq Dambalaq kəndindən girək, oradan qalxağın. Elə bir deyək ki, bu dağı aşıb düşəcək tunelə. Mənim tanıdığım yol o yol. Yəni oradan gələsiyik. Nəysə, gəldik. Bu Dambalaq kəndində gördük ki, bir evdən tüstü çıxır. Ay qardaş, ay vətəndaş, ay kimsən, biz Azərbaycan əsgəriyik, kimsən, heç kim cavab vermədi. Gəldik, gördük ki, bir çaydan qaynır, içində kartop. Evdə də kimsə yox. Heç kim yoxdur. Bir dənə də Azərbaycan puşlatı var. Puşlat da orada petin qırağında. İndi bizim o gəlişimiz onlar gördü, qaçdı, gizləndi. Necə biz onu görə bilmədik. Və bizim oradakı əsgərlər ağzı bağlı qalan tövlələri, zincirdə olan itləri, heyvanları hamısını açdılar, bıraxdılar ki, yəni o kənddə yaşayan adamlar var idi. Bıraxdılar. Biz o kənddə qalmadıq. Səbəb o adamı biz bilmədiyimizə görə ehtiyat elədik ki, birdən ola erməni də ola bilərdi o. Orada kənddə uşaqlar getdi, çolpazlar tapdı, kəsdilər. Gecə ilə. Gecə ilə. O gün qaynatdı, biz qalxdıq o kəndin üstündə bir dənə dağ var. Dağa. Gecə o dağda yatışdıq. Çox da sazaq bir, soyuq, dəhşət bir-birimizi qucaqlayıb beləsinə qızınmaq üçün bir-birimizi bax belə sökənib sabaha açdıq. Və biz getdik, çıxdıq Seyid İbrahim'in sağ altı ilə yerə. Orada gəldik bir evə, gördük ki, orada bir janəlik qovurma ediblər, biraz yiyib çıxıb gediblər. Tabi məlum oldu ki, bunu Azərbaycanlar eləyib. Nəysə, oturduq orada, biz də çörək yedik, həmən o qovurmadan yedik, o çörək, orada çörək vardı, ondan yedik. O qaynatdığımız toyuq dadı yedik. Gecənin bir aləmi idi. Keçən gündür, vallahi çöldəki bilmirəm, müşfiqlə məzahir idi. Nəsə onların biri idi, təvkisinin biri idi, yoxsa rəhmətli Füzuli idi. Nəsə onların çöldə gözlə yatıb, sabah açıb biz getmək üçün, yəni dilvanı durmuşdu. O zaman gördük ki, bu çöldəki uşaqlar deyir ki, ay kimsən, ay xalası kimsən deyəndə biz çıxdıq çölə. Çıxdıq, gördüm, ayda, baş açıq, ayaq yalın, bir pis vəziyyətdə adamdır. Neçə nəfər idilər? 2 nəfər idi. Bir qadın, bir kişi. Nəysə, ay kişi, sən kimsən? Dedi ki, mən Dambalaq kəndinənəm. Adın nədir? Dedi Əhliman. Mənim o kənddə döyüş yoldaşım vardı. Adı Həmid idi. Seyid Əzizin oğluydu. Dedim ki, orada Həmid var. Tanıysan, onun adı Çad vardı. Həm Yusufəli idi, həm Həmid idi. Yəni adı. Dedim, Həmidi tanıysan mı? Dedi, mənim qohumumdur. Seyid Əzizin oğludur. Dedim, hə, gəlin bəri, gəlin ki, içəri. Keçdi içəri bu rəhmətli. Titrir, əsir, pis vəziyyətdədir. Dedi, peçik yoxdur, mənim dəhşət düşürəm. Nəysə, peçik aladım. Biraz qızışmışdı, dedi ki,
Mənim çöldə 2 dənə də uşağım qalıb. Bir qız, bir oğlum. Dedi elə sən özün çağır gəlsin hardadırsa deyə, yəni denə gəlsin. Onlar uzaqdan da müşahidə eləmişlər də. Yəni, o kişi qoyub onu orada gəlir ki, ola bilər yenə indi onun necə olmanı danışacağım. Nəysə biraz özünə gəldi. Bunun bu deməli 2 qız, bir oğul. Bu qızlar bunun qızıdır, oğlu. Qızın bir adı Həcər idi, Allah rəhmət eləsin, rəhmətə getdi. Qızın bir adı Lalazər idi, oğlunun adı da Vəkil idi. Nəysə, bu biraz özünə gələndən sonra biraz ayla oynayan varımız idi. Siz qızları çağıra bildiniz? Qızlar harda idi? Yox, Kim çağırdı? Qızın biri kişiyle gəldi, Əhliman kişiyle. Ama o biri qızın, oğlun, Əhliman kişi çağırdı, gəldilər. Yəni yaxında idilər də o. Bəli, elə yaxında gizləmişdi ki, yəni ola bilər, yəni erməni olar. Belə nəsə bu mümanlar. İndi buna mən soruşdum ki, ay kişi, sən nə vəziyyətdir? Qızların ayağı yalın, baş açıq, bu uşağın ayaqqabısı yox. Bu nədir? Bu deyir ki, deməli, bunlar ermənilər Kəlbəcəri aldığın eşitiblər. Bunlar indi heyvanları götürüb gedirmişlər. Yəni dağ yollanan, çox hər tərəf tanıyan adam idi. Allah rəhmət eləsin, şəhid oldu. Qalxırlar, gedirlər Kəlbəcərin Qalaboynu deyilən kəndi yaxınına çata-çatda bunları 2 dənə erməni bayıqı görür. Bunları tutur. Gəlirlər, bu Əhliman kişi də erməni dilində bilirdi. Bunlar gəlir, bunları götürür, indi aparırlar o bayıqlara tərəf. Aparan zaman bunun biri görür ki, bunlar sürünə gedir də, indi kim xoşunu yürəyərək gedər? Baxma, atadır, 2 qızı, bir oğlu yanında görüb gedirlər. Bunun ürəyində bir nəsə fikirləşir. Bu erməni deyir ki, bu erməni bayıqı. Sən get orada maşını da götür gəl. Və onlar oradakı bayıqlara da deyir ki, gəl bunları aparaq. Bununla biz hava deyib çıxacaq ora. Bu erməninin o zəif gedir ki, hay salsın. Bu erməni o bayıq oyub, bunlarla bayıqı bunu apardı. Gəlirlər, o çay var. Çaydan elə yaxınlaşır keçən zaman bu erməni əyirir ki, əlin yüzün, üzün yüzün suda. Suda keçəndə bu rəhmətli Əhliman kişi çönür belə qızına baxır, Həcərə. İşarə edir ki, mən özüm atacağım erməni üstünə, mənə kömək ola bilər də. Bu Əhliman kişi, o da bayıva kişi idi. Allah rəhmət eləsin. Erməni də xıxaqlayır, erməni başlayır buna güləşməyə. Güləşən də erməni avtomat qalır burada, bunlar başlayır güləşməyə. Erməninin çox ora-bura çeyirir, dayanıb, qoltuqluyur, çaya basıb çıxardır, yox, bu da cavan erməni bayıvi. Bu silah düşəndə bunun oğlu Vəkil erməni silahını götürür. Erməni deməli atası başını qoyub, erməni başı qoltuğun arasında süpürəkir. Uşaq indi atasını vurmaq qorxusunda deyir, bir də atamı vuraram. Erməninin arxa tərəfdən gülləliyir. Gülləndə erməni yıxılır. Amma erməni yıxılmana baxma, yenə mübarizə aparılmış ki, Əhliman kişini də yəni yenə tutsun. Rəhmətli silahı götürür, erməni gülləliyir. Və oradan heyvanı da tərk edir. Biz olan istiqamətə o Seyid İbrahim'in çağısına gəlir, çıxır ki, gecə qalsın orada, qalsın o kətdə. Bitər özü taplasın, uşaqlar nəyin başım gəlsin buralardan və yoluna davam eləsin. Bunu da Allah bizə gətirib çıxardı ki, Allah ona rəhmət eləsin. Nəysə, bu danışdı bu əhvalatı, dedim, vay dədə, vay, erməni bizdən qabaqdadır, biz nəsə gidik, bilmirəm. Artıq o vaxt dəqiqləşdirdiniz ki, siz tam mühasirədəsiniz. Tam ki, artıq biz mühasirədəyik. Və Əhliman kişi ilə məsləhətləşdim ki, Əhliman kişi, yəni bizim belə mənim tanıdığıma qədər buradan qalxaq, yalaşaq, tuneldən keçək.
Dedi, hə, tunel nədir? Tunel artıq bağlanıb. Erməni gəlib çıxdı xalanın üstünə. Tam, sən nə danışırsan? Bəs niyə? Nə var? Dedi ki, mən sizi aparacağım. O başlı bel demədi o zaman. Dedi, Seyidlər kəndi var. Gedib qalacaq bir gecə o kənddə. Sabahsı oradan qalxacaq, isti suyun üstündən hər yanda qıraqlarla. Gedib Mirovu çay kənddən keçib, qalxıb düşərik zada Tuğaniyə. Gedək. Işıqlaşdı. Bu kişi bizi çıxartdı. El yol deyilən bir, nərdivanla deyilən bir yer var. Burayla qar yağıbdı, külək doldurub dərəni batırıq bura qədər. Da, ölüm dirim mübarizəsində, yəni bu dəhşətli bir yerlərlə bu kişi bizi gətirdi. Şəkərəm Çovdar deyilən bir kəndin yanında, elə bir kəndin üstünə. Dedi ki, bu kənd Şəkərəm Çovdar kəndidir. O dediyim Seyidlər kəndi bu dağın o yüzüdür. Öyle biraz aşağı düşmüştük. Gördük kəndin içində bir maşın var. Maşının qabağında 3 nəfər söhbət edir. Biz elə bildik ki, bu ermənidir. Kənddə. Bu cəlladla bir də Füzuli rəhmətlik, bir də mən. Gəldik, çıxdıq bunların yanına. Salam əleykim. De bunların danışını tutduq ki, bunlar Azərbaycanlılardır. O Şəkərəm Çovdardandır. Bunlar biz danışını tutduq, gördüm ki, deyir ki, Yapon filan kəs bilmədin, hansı tərəfdən getdi. Orası deyir ki, Bağban filan kəs, nəysə, deməli birinin adı İsmail idi, Bağban, Yapon. Bunlar üçü bir-birinin adını çəkə-çəkə bildi ki, bunlar kənd sakin. Və biz oradan çıxdıq, dedik ki, biz Azərbaycanlıyıq, vəziyyət belə olubdur, başımıza belə bir işlər gəlibdir, ordudan ayrılıb gəlmişik bura. Deyəndə İsmail kişi dedi ki, bala, biz də gedəcəyik, biz burada qalmayacağıq. Qabaqda Başlıbel kəndi var, orada çox adamlar qalıb da, kənd cəmaatı orada var. Siz gedin orada, biz də gələcəyik. Biz yolla gəldik Xalanı kəndinə. Oradan keçib gələsiyik. Xalanı kəndinin körpü var. Körpüdən keçəndə gördük ki, malqaranın içində bir arıq uzun adam fırlanır. Bunu yaxınlaşdıq. Gördük ki, bu ağıldan qüsurlu bir insandır. Nə zamanı görüşdük, kimsən, nəsən, belə, bizə elə bir dənə adın dedi, Temir. Bunu dedik, ben niye getməmsən? Hanı cəmaat? Əlim belə canı getdilər. Ben sən niye getmədin? Bu heyvanı göstərdi ki, mənimdir, hava mənimdir, belə. Dedim, eviniz hansıdır? Dedim, deyə bu evdir. Bunu aparırmışlar. Bu yoldan qaçıb gəlir. Geri qayıdı. Geri qayıdı kəndə. Nəysə, qapını vurdu, qırdı. Yox. İndi bunu şey elədi ki, bunu biz özümüzdən aparaq çıxardaq başlı belə. Nə billah elədik. Bunun deməli Məzahir, rəhmətlik Füzuli, Cəllad bunu ki, məcbur elədi ki, aparaq da belə. Bu müşrik saat hamı zaten bunu ki, aparaq özümüzdən. Bu şey eləmədi. Getmədi. Qışqırdı, ağladı, özüm vurdu yerə ki, mən getmirəm. Bunu qoyduq, burada getdik. Getdik, gəldi, çıxdıq Başlıbel kəndinə. Biz aprelin 28-i Laçında çıxmışıq. Aprelin 2-si gün gəlib çıxmışıq Başlıbelə. Gördük ki, kənddə tüstü çıxır, ocaq yandır. Nəysə, gəldik, bizim qabağımıza 2 dənə qadın, bir dənə də balıcı qız uşağı idi. Bunlardan soruşdum ki, ay bacı, hərəsinin əlində bir vedirə, bu
qorum qonşu nəysə yəqin toyuqlarını dən atmaq məqsədinə gedərdi. Ay bacı, siz hara gedirsiniz? Kətdə nə var ki, adam belə falan. Dedi ki, kətdə adam var. Əlim elə ki, kətdə adamlar var. Biz gəldik kəndə, gördük ki, bir kəndin ortasında ev var. Evdə yəni pes yanır. Ay eviyəsi bu pəncərəni açdı, bir oğlan dedi ki, kimsiniz, nədsiniz? Dedi ki, bəs biz Laçın ordusundan gəlmişik. Əgər mümkünsə bizi qonaq eləyin. Bu İsmət adında oğlan vardı. Çıxdılar, ay qardaşım, hardan gəlirsin, necəsiniz, kimsiniz, nədsiniz? Nəysə, bu Məzahirin qohumu o kətdə işləyirmi, yoxsa o kətdən bunun dayısı ilə işləyən olub. Tanışlıq verdilər. Nəysə, bunlar bir-birini tanıdılar ki, kimdir və getdik bu İsmətgilə. Bilmirəm, o İsmətgilin evidir yoxsa Eşəkilin, nəysə onların evləri idi. Onlar hündüşka pişirmişdilər dayının özləri üçün. Dedilər ki, indi adama bir tikə yiyin, sizə yemək hazırlayın. Bunlar bizə bir heyvan kəsdi, bizi çox gözəl qarşıladılar. Nəysə, çayda bunlar soruşdum ki, bəs siz niyə getməmsiniz, nə məqsədlə qalmışsınız? Ermənilər zülm qarnını, zadı hamısını alıb da, yandır o zavod vardı orada, tüstülürdü. Siz niyə getməmsiniz? Bu İsmət dedi ki, mən günorta zəng eləmişim ertəzdən. Mən Kəlbəcər rayonunun başçısı ilə danışmışam, İlham müəllimlə danışmışam və onlar bizə kömək göndərəcək. Artıq ertəzdən danışıblar. Orada o kimləsə danışıb, ola bir ermənlə də Siviyazda cavab verərdi. Onlara deyiblər ki, kətdə olun, narahat olmayın, sizə kömək gələcək. Heç bir sıxıntınız olmasın, sizə kömək gələcək. Nəysə, biz axşam üstünə qədər bunlar da çay içdik, söhbət elədik oradan, buradan. Biz gecə qalıb, biz çıxasıyıq da, biz səhər tezən gedəsiyik. Gecə idi, birdən nətər olsa, bu İsmət dedi ki, sizin fikriniz nədir, nə eləmək istəyirsiniz? Dedik, gecə qalaq, sabah buradan gedək, aşağı çıxaq gedək də bəs. Elə bir qərara gəldik ki, orada çiçək arvad vardı, Allah rəhmət eləsin. Yəni, düzdür, paraliz idi, yer xəstəsi idi. Yoldaşı Hümmət kişi, Allah rəhmət eləsin. Biz onlara gedəsiydik ki, o çiçək arvad bizə bir dənə məktub yazsın, biz gedək Kəlbəcərə, onu verək icra hakimiyyətinə bu kağızı. Biz qayıdıb gələk, biz əskərə bunların müdafiəsində elə qalaq. Və getdik Hümmət kişinin evinə, Allah rəhmət eləsin, Çiçək xala şəhid oldu orada. Bunun paralı kişisinə görə dedi ki, mən deyəcəm, sən yaz, İsmətə dedi. Apar deyən ki, bunu Çiçək xalan göndərir. İsmət də yazdı, nəysə ora gəldik, qutardı, gəldik, evə elə tez oturmuşdu. Radioda xəbər verdilər ki, artıq Kəlbəcər itirilib. Bax, ilişdik. Kənd sakini kim var, hap toplaşdı bu İsmətgilə.